İndi isə daha ətraflı. Ölkəmizdə pambıq yığımı davam edir. Bu il 22 rayonda 132.500 hektar sahənin pambığı yığılır. Mövsümün sonuna dək 260 min ton pambıq istehsalı gözlənilir. İndi dək Tərtər və Ağdam rayonlarının hər birində 1900 tondan çox pambıq yığılıb. Kombaynlarla yığma üstünlük verilir. Bölgələrdə texnika, payızlıq, taxıl üçün ayrılan sahələrə də çıxarılıb. Bu sahələr şumlandıqca taxıl da səpilir. Xəbərləri izləyək. Bu il 3300 hektar sahədə pambıq becərən tərtərli fermerlər hazırda məhsul yığımını davam etdirirlər. Rayon Statistika İdarəsindən verilən məlumata görə indiyə dək tarlalardan 1900 tondan çox məhsul toplanıb. Yığılan pambıq MQTA İstehsalat Komissiya və Azərpambıq Məhdud Məsuliyyətli Cəmiyyətlərinə təhvil verilir. Ötən il tərtərdə 3123 hektardan 8420 ton pambıq yığılıb. Ölkə üzrə ən yüksək məhsuldarlıq bu rayonda əldə edilib. Fermerlər bu il məhsulun daha çox olduğunu deyirlər. Ağdamda isə bu il 3100 hektar sahənin pambığı yığılır. İndiyə dək tarlalarda 1908 ton məhsul toplanıb. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 26,5% çoxdur. Pambığın 84,8% kombaynlarla yığılıb. Ötən il 3005 hektar sahədən 6173 ton pambıq yığan Ağdamlı fermerlərin bu ilki hədəfləri 7000 tondur. Ağdamda payızlıq taxıl səpiləcək sahələrin şumlanması da davam edir. Rayon Statistika İdarəsindən verilən məlumata görə bu günə dək 13244 hektar sahə şumlanıb. 1474 hektar sahədə yaşıl yem üçün Həsil 1055 hektarda təkrar əkin aparılıb. Cü ilin ötən 9 ay Balakən rayonunun heyvandarları üçün uğurlu olub. Rayonda bütün növ heyvandarlıq məhsulları istehsalında artım qeydə alınıb. Ən çox artım ət istehsalında olub. Belə ki, 9 ayda rayonda diri çəkidə ət istehsalı ötən ilin müvafiq dövrü ilə müqayisədə 290 ton və ya 8,1% artaraq 3862 ton olub. Rayon Statistika İdarəsindən bildirilib ki, 9 ayda rayonun təsərrüfatlarında 15729 ton süd istehsalı olunub ki, bu da keçən ilin eyni dövrü ilə müqayisədə 199 ton çoxdur. Heyvandarlıq məhsulları istehsalının artması xüsusilə cins maldarlığın inkişafı ilə bağlıdır. Əntiqə Fərəcova, Lalə Məmmədova, xəbərlər.